Salam, kanal 13 efirində günün əsas xəbərlər buraxılışına baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Putin Argentinada Trumpın əvəzinə Erdoğanla görüşə bilər. Rusiya sərhəddə 80 minlik qoşun yığdı. Lotu Quli Bakıya gətirildi və ev dustağı edildi. Bu və digər xəbərlər barədə indi isə daha ətraflı. Rusiya və Türkiyə prezidentləri Vladimir Putin və Rəcəb Tayyib Erdoğan ABŞ lideri Donald Trumpın G20 samitində Rusiyalı həmkarı ilə görüşündən imtina etməsindən sonra boşalan vaxt ərzində görüşə bilərlər. Bu barədə Rusiya Xarici İşlər Nazirliyindəki mənbə məlumat verib. Bu görüşün keçiriləcəyini Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov da təsdiqləyib. RİA Novosti Rusiya və Türkiyə prezidentləri Vladimir Putin və Rəcəb Tayyib Erdoğan ABŞ lideri Donald Trumpın G20 samitində Rusiyalı həmkarı ilə görüşündən imtina etməsindən sonra boşalan vaxt ərzində görüşə bilərlər. Bu barədə Rusiya Xarici İşlər Nazirliyindəki mənbə məlumat verib. Bizim Trumpın imtinasından sonra boş qalan vaxt ərzində Erdoğanla görüşmək barədə razılığımız var, deyə mənbə bildirib. Bu görüşün keçiriləcəyini Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov da təsdiqləyib. O, Erdoğanla Putinin dekabrın 1-də günün 1-ci yarısında görüşəcəyini və Suriya haqqında müzakirə aparacağını bildirib. Xatırladaq ki, ABŞ prezidenti Rusiyalı həmkarı Vladimir Putin ilə Argentinada planlaşdırılan görüşü tamamilə Kerç boğazındakı hadisəyə görə ləğv etdiyini söyləyib. ABŞ-ın Alyaska ştatında güclü zəlzələ baş verib. Məlumatlara görə yeraltı təkanların gücü 7 bal olub. Yerin 40 metr kilometr dərinliyində meydana gələn təkanlar nəticəsində ştata ciddi maddi ziyan dəyib. Əsasən yollar və hava limanına. Təkanlardan dərhal sonra tsunami xəbərdarlığı edilib. ABŞ-ın Alyaska ştatında güclü zəlzələ baş verib. Məlumata görə yeraltı təkanların gücü 7 bal olub. Yerin 40 kilometr dərinliyində meydana gələn təkanlar nəticəsində ştata ciddi ziyan dəyib. Əsasən yollar və hava limanına. Təkanlardan dərhal sonra tsunami xəbərdarlığı edilib. Təkanlar zamanı ölən və yaralananlar haqqında məlumat olmadığı bildirilib. Alyaska qubernatoru Bill Walker dəyən zərərin araşdırılmasına başlandığını, eləcə də bölgənin təbii fəlakət ərazisi elan edildiyini qeyd edib. Zəlzələ haqqında Argentinada keçirilən G20 samitində iştirak edən prezident Donald Trump da məlumatlandırılıb. Alyaskanın möhtəşəm insanları, xahiş edirəm sizə kömək etmələri üçün oradakı peşəkarların dediklərinə riayət edin. Hökumət heç bir xərcdən qaçmayacaq. Allah hamınızı qorusun, deyə o Twitterdə yazıb. Ölkədən və ondan kənarda Lotu Quli kimi tanınan kriminal avtoritet Nadir Səlifov hazırda Bakıdadır. Bu barədə xəbər mətbuatı onun yaxın dostlarından biri yayıb. Verilən xəbərlərə görə Nadir Səlifovun ekstradisiyasının yüksək rütbəli polis məmurlarından biri həyata keçirib və hazırda Quli ev dustağı kimi saxlanılıb. Ölkədə və ondan kənarda Lotu Quli kimi tanınan kriminal avtoritet Nadir Səlifov hazırda Bakıdadır. Bu barədə xəbəri mətbuata onun yaxın dostlarından biri yayıb. Verilən xəbərə görə Nadir Səlifovun ekstradisiyasını yüksək rütbəli polis məmurlarından biri həyata keçirdi və hazırda Quli ev dustağı şəraitində saxlanılır. Qeyd edək ki, Nadir Səlifov Azərbaycan həbsxanalarında 22 il cəza çəkdikdən sonra ötən ilin oktyabr ayında azadlığa buraxılıb və dərhal da ölkəni tərk edərək Türkiyəyə yerləşib. Ancaq 2 aydan artıqdır ki, Rusiya Federasiyası onun barəsində çoxsaylı şikayətlər olduğunu əsas gətirərək Nadir Səlifovun Rusiyanın hüquq mühafizə orqanlarına təhvil verilməsini istəyirdi. Türkiyə isə bu göstərişi yerinə yetirmək istəmirdi. Belə görünür ki, artıq çıxış yolu tapılıb. Quli uzun illər cəza çəkdiyi ölkəyə göndərilib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah eyni saatda görüşmək ümidi ilə. Sağ olun.